Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda zəlzələ olduğu İsmayıllı rayonunda zəlzələ baş verir. AMM nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosundan gündəm aza verilən məlumatına əsasən yeraltı təkanlar bugün yerli vaxtla 04:56-da İsmayıllı stansiyasından 3 km şimalda, İsmayıllı rayonunda qeydə alınıb. Bildirilir ki, zəlzələnin magnitudası 3,6, dərinliyi 7 km olub. Zəlzələ 3 bal gücündə hiss olunub.